Türkiyə təxminən yarım saat öncə roket zərbələrinə məruz qalıb. Məlumata görə terrorçular Suriyanın Aynəl Ərəb bölgəsindən Türkiyənin Şanlıurfa şəhərindəki Çiçəkyalan sərhəd məntəqəsinə raket hücumu həyata keçiriblər. Konkret az İHA-ya istinadən xəbər verir ki, hücum nəticəsində yaralanan əsgərlər helikopter və təcili yardım maşınları ilə xəstəxanaya aparılıb. Türkiyə silahlı qüvvələri qarşı tərəfə adekvat cavab verilib. Hücum zamanı ilkin məlumata görə bir əsgərimiz şəhid olub, 4 əsgərimiz isə yaralanıb. Ağır yaralı əsgərlərin isə Mehmet Akif xəstəxanasına aparıldığı bildirilib. Həmçinin hücumdan sonra sərhəd hissədə şiddətli döyüşlər başlayıb. Türkiyə silahlı qüvvələri hücumun baş verdiyi bölgədəki terror təşkilatının mövqelərini və Aynəl Ərəbi ağır silahların dəstəyi ilə atəşə tutub. Hazırda Türkiyə silahlı qüvvələri zərbələri təşkil edən terrorçulara qarşı hərbi əməliyyatlar aparır. Vəziyyət olduqca gərgindir. Yaxın saatlarda vəziyyətlə bağlı Türkiyə Müdafiə Nazirliyinin rəsmi məlumat yayacağı gözlənilir.